إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا أما بعد فأوصيكم ونفسي بتقوى الله وهي وصية الله للأولين والآخرين ولقد وصينا الذين أوتوا الكتاب من قبلكم وإياكم أن اتقوا الله أمر زين نفسي ما سردت الساعة اللهتان قوخما وتوسيد رم Və keçən mövzuda, ikinci fəsildə sələflərin bidət əhlindən çəkindirmələri və bidət əhlindən rədd etmələri haqqında fəsli bitirdik və bugün üçüncü fəsli götürürük və bu fəsildə də bidət əhlinin kitablarından uzaq olmaq, sələflərin bidət əhlinin və bidət əhlindən olan kəslərin kitablarını qadağan etmələri haqqında olan bir fəsildir. Və Peyğəmbər sallallahu aleyhi və səlləmlə və həm bidət əhlindən Eləcə də əhli kitabın kitablarını oxumaq haqda varid olan əsərlərdən biri Peyğəmbər Cəbir ibn Əbdillah radiyallahu anhudan rəvayət olunan hədisdir ki, həmin hədisdə Ömər ibn Xattab radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəlir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm onun əlində əhli kitabın kitablarından birini görür. Ömər ibn Xattab radiyallahu anhu hardansa əlinə əhli kitabın kitablarından biri düşür və onu oxuyur ya Peyğəmbər s.ə.v-in yanına gələndə Peyğəmbər s.ə.v onu oxuyur və qəzəblənir. Və deyir ki, Ömrül Xattab radiyallahu anhıya əmutəhəvvikuna fiyhə yəbnül Xattab məgər siz onda tərəddüd edirsiniz, yəni İslamda tərəddüd edirsiniz və ləzi nəfsi biyədih ləqad cikdukum bihə beydan əqiyyə nəfsim əlində olana and olsun ki mən sizə onu açıq aydın ağ abbaq gətirmişəm لا تسألهم عن شيء فيخبركم به بحق فتكذبوا به أو بباطل فتصدقوا به والذي نفسي بيده لو أن موسى كان حيا ما وصيه إلا أن يتبعني buyurur ki onlardan yani ehli kitabdan nəsə bir şey eşidib yani xəbər eşidib onunla yani bu kitabı mənim sizə gətirdim bu haqq kitabı yalan saymayın yalanlamayın və onlardan bir batil eşidib onları təsdiqləməyin nəfsim əlində olana and olsun ki əgər Musa sallallahu aleyhi ve sellem sağ olsaydı ona ancaq mənə tabi olmaq qalardı. Və bu hədisi İmam Əhməd rəvayət edib, həmsinin Şeyx Albani həsənləşdirib Rival Qalildə 1089 rəqəmli hədisdə. Və bu hədis Peyğəmbər sallallahu aleyhi ve sellemlə rəvayət olunan bu hədis bu fəsildə əsaslardan sayılır ki, bidət əhlinin kitabları oxunmaz. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem bu hədisdə açıq aydın bəyan edir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Allahın kitabını və sünnəsini Açıq aydın, ağ abbaq, gecəsi də gündüzü kimi pak bir şəkildə müsəlmanlara çatdırıb. Və ondan başqa nə əlavələrə, nə yeniliklərə ehtiyac yoxdur. Və əhli kitabdan olan bu kitabı və əhli kitabının yazdığı bu kitabı Peyğəmbər s.ə.v. Ömrül Xattaba görür necə qadağan edir oxumağı. Eləcə də bidət əhlinin kitabları da bu kitab hökmündədir. Bidət əhlinin kitabları oxunmaz. Oxunan kitablar Allahın kitabı və Peyğəmbər s.ə.v-in pak, tərtəmiz olan sünnəsində varid olan hədislərdir. Ona görə də sələflər bidət əhlinin kitablarından daima çəkindirib, bidət əhlinin kitablarından uzaq durmağı tövsiyə edib. Və İmam Əhməd rahimehullah necə ki Əs-Siyar Əlləm Nubələdə 16-cı cild 231-ci səhifədə nəql olur, buyurur ki: "İyyakum an taktuban ahadin min ashabil ahwa." Diqqət edin. Nə badə Bidət əhlindən nəsə yazasınız. Qalilən və kəsirə. İstər az olsun, istər çox olsun. Nə badə nəsə yazasınız. Əleykum bi əshabil əsər və sünən. Siz sünnət və əsər sahiblərinin, yəni kitablarını götürün və ya yazılarını götürün. Ona görə Əbu Zura rahimehullahdan Əl-Hərsil Mühasibin və onun kitabı haqqında soruşanda soruşana belə cavab verir. İyyəkə və hədihil kutub. Diqqət et, yəni bu kitabda uzaq ol. Hədəyi kutub bidətun və lalələt. Bu kitab və ya bu kitablar bidət və zalələtdir. Əleykə bil əsər. Yalnız əsər, yəni hədisləri götür. Fə innəkə təcid fihi mə yuğnik. Sən onda özvə lazım olan hər şeyi taparsan. Fə qilə ləhu fi hədəyi kutub ibrə. Ona deyiləndə ki, bu kitablarda ibrət var. Qalə mən ləm yəkun ləhu fi kitəb illəhi ibrə. Fə leysə ləhu fi hədəyi kutub ibrə. Kimin üçünsə Allahın kitabında ibrət yoxdursa, ona bu kitablarda da ibrət yoxdur. Yəni, Allahın kitabında özünə ibrət tapmayan, Allahın kitabından başqa bir şeydə ibrət axtarmasın özünə.
buyurur ki, bəlağakum ənnə Malikən və Sufiyyən və Thəvri və Əvzəyi və Əyyimmətin mütəqəddimin sannafu həzihil kutub fil xatarat və l-vüsvas və həzihil əşyə. Məgər sizə çatmayıb ki, Malik, Sufiyyən, Əvzəyi, Əvzəyi və digər imamlar bu cür kitabların təhlükəli və vəsvəsə və bu kimi şeylər olduğunu qeyd ediblər, məgər bu xəbər sizə çatmayıb. Həuləyi qovmun xaləfu əhlilim. Bu insanlar, yəni bidət əhli, elm əhlinə müxalif olub. Thumma qal, mə asra ən nəsə iləl bidən. İnsanlar necə də tələsik bidəyətə düşdülər. Bax, təhsih və təhsib, 2-ci 124-cü səhifə. Ona görə də təəccüb edirsən o kəslərdən ki, bu cür açıq aydın dəlilləri, bu cür açıq aydın imamların sözlərini gördüyü görə necə bidəyət əhlini müdafiə edirlər. Necə bidəyət əhlinin kitablarını müdafiə edirlər. Harada o da onların müdafiə etdikləri bu alimlərin zikir etdiyi sözlərdən. Əgər o alimlərin sözlərini tətbiq etsəydilər, onda görərdilər ki, sələflərin bidəyət əhlinə qarşı mövqeyi nədir və mənhəci nədir. Ona görə Mərvazi Rahimullah buyurur ki, Qultu li Əbi Əbdilləh, Əbi Əbdilləhə dedim, İstəərtu kitəbən fihi əşəyə radiyyə. Buyurur ki, bir kitab götürmüşəm oxumağa. Kimdənsə oxumaq üçün bir kitab götürüb və onun içində pis şeylər var. Onun içində pis sözlər var, pis məqalələr var. Tara ən uxriqahu əv uxarriqahu. Necə bilirsən, necə görürsən, onu yandırın və ya cırın. Baxmayaraq ki, başqasının kitabıdır. Lakin İmam Əhməd ibn Həmbəldən soruşur ki, onu cırım yoxsa yandırım. Və buyurur ki, qalə nəm. Əbu Əbdillah Əhməd ibn Həmbəl buyurur ki, bəli, yəni ya cır, ya yandır. Baxmayaraq ki, kitab başqasının idi, lakin içində olan pisliklərə görə, bidəyətlərə görə ona onu yandırır və ya cırmağı tövsiyə edir sualının cavabında. Bax, Ədəb İşləriyyə 1-ci cild 229-cu səhifə. Həmçinin Şeyx ibn Əbdüləziz ibn Bəz rahimahullah buyurur ki, o vaxt ki, ona bidəyət əhlinin kitablarından bir kitab xəbər verilir. Seyyid Qutubun kitablarından biri haqda danışılır orada və Seyyid Qutubun həmin kitabda səhabələrə etdiyi tənlərdən danışılır. Şeyx Əbdüləziz ibn Bəz buyurur ki, yənbəqi əntuməzzəq. Buyurur ki, o kitab cırılmalıdır. Bax, Riyad-ı Salihinin şərhi haqqındakı kaset 1416-cı il 7-ci ay 18-ci tarixdə. Ona görə də bütün bu əsərlər göstərir ki, bidəyət əhlinin kitablarında xeyir yoxdur. Bidəyət əhlinin kitabları oxunmaz, bidəyət əhli eləcə də kitabları və onlar oturub duranlar tərk olunar. Allah-u Teala bizə eşidib faydalardan etsin. Allah-u Teala bizi bidəyətdən və əhlindən qorusun.